Azərbaycan Memarlıq və İnşaat Universitetində Qədim İrəvan Hər Daşı Bir Abidə sənədli filminin təqdimat mərasimi olub. Təqdimat mərasimində Qərbi Azərbaycan icmasının üzvləri, qazilər, universitet rəhbərliyi və tələbələr iştirak edib. Filmin çəkilməsində əsas məqsəd İrəvan şəhərinin əzəli Azərbaycan şəhəri olması haqqındakı faktları tarixi sənədlər əsasında beynəlxalq ictimaiyyətə çatdırmaqdır. Filmdə bir daha yəni İrəvanın qədim məhəllələrindən olmuş əsas xüsusi məhəllələrindən Təpəbaşı məhəlləsidir, Şəhər məhəlləsidir, Dəmirbulaq məhəlləsidir ki, bunların içində ən demək olar ki, tanınmışı hesab edin ki, Təpəbaşı məhəlləsi Bakı şəhərinin içəri şəhəri kimi vaxtı ilə tanınmışdır. Təbii ki, bura sonradan Hindistandan köçülüb gətirilmiş həmin o qaraçı ermənilər hansılar ki, məskunlaşırlar. Getdikcə burada azərbaycanlıların sayı azalır. Həmin bu təpə başında yaşayan İrəvanın xanları, bəyləri, zədəganların evləri olubdur və burada yenə də ermənilər bunu etiraf edirlər. Bundan sonra şəhər, yəni həmin nəinki şəhər, hətta Təpəbaşı məhəlləsi belə artıq viran qalır. Qeyd edək ki, film Azərbaycan Respublikasının qeyri-hökumət təşkilatlarına Dövlət Dəstəyi Agentliyinin dəstəyi ilə Elmi Araşdırmalar İctimai Birliyi tərəfindən çəkilib. Orxan Aslan, Vüsal Bayramov, APA TV.